Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Azərbaycan televiziyasının operatoru 1989-cu il təvəllüdlü Sircan Abışov və Azərbaycan əməkdaşı Məhərrəm İbrahimov Kəlbəcər rayonunda xidməti vəzifələrini yerinə yetirərkən minaya düşərək həlak olublar. Məlumatı ASTV sədri Rövşən Məmmədov öz Facebook səhifəsində paylaşıb. O paylaşımında bu sözləri qeyd edib. Baş verən hadisə erməni vandalizminin və düşmənin mülki şəxslərə qarşı törətdiyi cinayətlərin daha bir nümunəsidir. Azərbaycan televiziya və radio verilişləri Qapalı Səhmdar Cəmiyyəti adından hər iki həmkarımızın ailəsinə dərin hüzünlə başsağlığı verir, onlara Allahdan rəhmət diləyirik. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin sözçüsü Fazil Talıbov bildirib ki, bugün minaya düşərək həlak olan jurnalistlərə şəhid statusu veriləcək. O deyib ki, erməni hərbi təxribatı nəticəsində həlak olmuş mülki şəxslərə də qanunvericiliyə əsasən şəhid statusu verilir. Kəlbəcərdəki hadisə ilə bağlı Azərbaycan Respublikasının Baş Prokuroru Kəmran Əliyev, BMT-nin İnsan Hüquqları üzrə Ali Komissarı, Avropa Şurasının İnsan Hüquqları üzrə Komissarı, Amnesty International və Human Rights Watch təşkilatlarına rəsmi müraciət ünvanlayıb. Müraciətdə deyilir ki, Ermənistanın silahlı qüvvələri beynəlxalq humanitar hüququn əsas norma və prinsiplərini, o cümlədən 1949-cu il tarixli Cenevra konvensiyalarının tələblərini kobud şəkildə pozmaqla ərazilərimizi minalayaraq vətəndaşlarımıza qarşı cinayət əməllərini davam etdirir. Belə ki, iyunun 4-də saat 11 radələrində xidməti vəzifələrinin icrası ilə əlaqədar işğaldan azad edilmiş Kəlbəcər rayonuna izam olunmuş televiziya kanallarının və xəbər agentliklərinin əməkdaşlarının olduğu avtobus rayonun Susuzluq kəndi istiqamətində hərəkətdə olarkən tank əleyhinə minaya düşməsi nəticəsində 2 media əməkdaşı və 1 dövlət qurumunun əməkdaşı ölmüş, 4 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri alaraq xəstəxanaya yerləşdirilmişlər. Qeyd edilən faktla bağlı Azərbaycan Respublikasının Hərbi Prokurorluğuna Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılmaqla hazırda intensiv istintaq əməliyyat tədbirləri həyata keçirilir. Prokuror Ermənistan tərəfinin işğaldan azad edilmiş ərazilərimizdə uzun illər ərzində basdırdığı minaların xəritə və sxemlərini bu günədək təqdim etməməsini Ermənistan Respublikasının Azərbaycan xalqına qarşı törətmiş olduğu təxribat xarakterli aktların davamı kimi qiymətləndirərək onlardan beynəlxalq hüquqdan irəli gələn öhdəliklərinə əməl etməyi tələb edib. Baş prokuror nüfuzlu beynəlxalq təşkilatlar və dünya ictimaiyyətindən törədilmiş cinayətlərlə bağlı səlahiyyətləri çərçivəsində Ermənistan rəhbərliyinə qarşı tədbir görülməsini xahiş edib. Həbsdə olan sabiq birlik komandiri ehtiyatı olan general-leytenant Rövşən Əkbərovun cinayət işi üzrə ibtidai istintaq yekunlaşıb. Cinayət işi tanışlıq mərhələsinə verilib və iş yaxın günlərdə məhkəməyə göndəriləcək. Baş prokurorluğun yaydığı məlumata görə Azərbaycan vətəndaşı 1971-ci il təvəllüdlü Əliyev Elçin Fəryadoğlunun 1 iyun 2001-ci il tarixində Ukrayna Respublikasının paytaxtı Kiyev şəhərində soyuq silahla qəsdən öldürülməsi faktı ilə bağlı Ukrayna Respublikasının prokurorluq orqanları Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Bir sıra istintaq tədbirləri yerinə yetirilib. 2003-cü il tarixində cinayətin törədilməsində Azərbaycan Respublikasının vətəndaşının şübhəli olması əsası ilə cinayət işi Azərbaycan Respublikasına göndərilib. Həmin cinayət işi üzrə Azərbaycan Respublikasının hərbi və baş prokurorluğunun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsində bir sıra istintaq hərəkətləri həyata keçirilib. Lakin iş üzrə təqsirləndirilən şəxs qismində cəlb edilməli olan şəxs müəyyən edilmədiyindən cinayət işi üzrə icraat dayandırılıb. 2020-ci il tarixində cinayət işi Baş Prokurorluqda yenidən öyrənildikdən sonra Baş Prokurorluğun rəhbərliyi tərəfindən cinayət işi üzrə icraatın dayandırılması haqda qərar ləğv edilməklə icraat təzələnib və Baş Prokurorluğun istintaq idarəsində çoxsaylı istintaq hərəkətləri aparılaraq iş üzrə kifayət qədər sübutlar toplanılaraq həmin cinayətin Əkbərov Rövşən Telmanoğlu tərəfindən törədilməsinə əsaslı şübhələr müəyyən edilib. Martın 15-i 2021-ci il tarixində Rövşən Əkbərov Cinayət Məcəlləsinin 12.1, 120.2.2 və 221.3-cü maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilməklə ona həmin maddələrlə ittiham elan edilib və Baş Prokurorluğun təqdimatına əsasən Bakı Hərbi Məhkəməsinin həmin tarixli qərarı ilə barəsində 4 ay müddətinə həbs qət imkan tədbiri seçilib.
Bugün iyunun 4-də Bakıda Azərbaycan-Türkiyə 13-cü yüksək səviyyəli hərbi dialoq iclası keçirilib. Müdafiə Nazirliyinin verdiyi məlumata görə, iclasda Azərbaycan ilə Türkiyə arasında təhlükəsizlik, hərbi, hərbi texniki, hərbi tip, hərbi təhsil, müdafiə sənayesi və digər sahələrdə ikitərəfli əməkdaşlığın hazırki vəziyyəti müzakirə edilib, hərbi və müdafiə sahəsində inkişaf perspektivləri və əsas fəaliyyət istiqamətləri nəzərdən keçirilib. Görüşün sonunda iclasın yekunlarına dair Azərbaycan Respublikası Müdafiə Nazirliyi ilə Türkiyə Respublikası Baş Qərargahı arasında protokol imzalanıb. Növbəti görüşün 2022-ci ildə Türkiyənin Ankara şəhərinə keçirilməsi planlaşdırılır. Qırğızstanla Tacikistan arasındakı sərhəddə vəziyyət yenidən gərginləşib. Virtual orqanizmadan xəbər veririk ki, rəsmi Bişkek Qırğızstan tərəfinin sərhədlərin delimitasiyasına və demarkasiyasına dair əldə edilmiş razılaşmaları pozmaqda ittiham edib. Qırğızstanın Dövlət Milli Təhlükəsizlik Komitəsinin sərhəd xidmətinin bugün səhər yaydığı bəyanatda deyilir ki, iyunun 4-də təxminən saat 3 radələrində Tacik tərəfi Oş vilayətinin Con Alay rayonunda Unjubulak adlanan ərazidə konteynerlər yerləşdirməyə başlayıb. Bununla da Tacikistan hərbçiləri Qırğızstan ərazisinin içərisinə doğru 1000 metr irəliyib. Tacikistan tərəfi sərhəddə yüngül zirehli texnika, şəxsi heyət və avtomobil texnikası cəmləşdirib. Qırğızstan tərəfi vəziyyəti nizamlamaq üçün Tacikistan tərəfi ilə əlaqə saxlamağa çalışsa da, Tacik sərhədçiləri telefon zənglərinə cavab verməyiblər. Yaranmış vəziyyətlə bağlı Bişkekdən hökumət rəsmiləri sərhəddə yollanıblar. İki orta Asiya Respublika arasında sərhəd münaqişəsi aprelin 28-də Qalovnoy adlı Sovet dövründə tikilmiş su anbarı ətrafında mübahisələrə görə başlamışdı və sürətlə silahlı toqquşmaya çevrildi. Tankların və artilleriyanın da tətbiq edildiyi 2 gün davam edən toqquşmalarda hər iki tərəfdən onlarla hərbiçi və mülki şəxs həlak oldu. Tərəflər aprelin 29-də axşam atəşin dayandırılması və hərbi bölmələrin sərhəddən geri çəkilməsi barədə razılıq əldə etdilər. Və sonda hava vaxtı məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə iyunun 5-də Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək, mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 16-21 dərəcə, gündüz 25-29 dərəcə isti, Bakıda gecə 18-20, gündüz 27-29 dərəcə isti olacaq. Atmosfer təzyiqi norma daxilində 759 mm civə sütunu nisbi rütubət gecə 60-70, gündüz 40-45% təşkil edəcək. Rayonlarda da hava əsasən yağmursuz keçəcək, lakin bəzi şimal və qərb rayonlarında şimşək çaxacaq, arabir yağış yağacaq. Dolu düşəcək, gözlənilir qərb küləyi əsəcək, ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 18-20, gündüz 28-33 dərəcə isti. Dağlarda gecə 9-14, gündüz 18-23 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnozu gəlincə isə Abşeron yarımadasında mülayim xəzəri küləyinin arabir güclənəcəyi gözlənilir ki, bu da metoəsas insanlar üçün əsasən əlverişlidir. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.